Əvvəlcə çağırışlar rayon icra hakimiyyətinin binası önündə Ulu Öndər Heydər Əliyevin büstünə gül dəstələri qoyaraq öz ehtiramlarını bildiriblər. Mərasim daha sonra Heydər Əliyev mərkəzində davam etdirilib. Tədbirdə çıxış edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şəki rayon şöbəsinin rəisi Asəv Əhmədov çağırışçılara tövsiyələrini verib. Onlara vətənin keşiyində şərəflə, ləyaqətlə durmağı və hərbi xidməti uğurla başa vurmağı arzulayıb. O hərbi xidmətin nə qədər önəmli olduğunu və gənclərin üzərinə düşən vəzifələri layiqincə yerinə yetirəcəklərinə inandığını bildirib. Valideynlər də öz növbəsində övladlarına onlara verilən vəzifə və tapşırıqların öhdəsindən layiqincə gəlməyi, hərbi hissənin komandirlərinin göstərişlərini düzgün yerinə yetirməyi tövsiyə ediblər. Bugün nəvəmi hərbi xidmətə yola salıram. Mən nəvəmə tövsiyə etmişəm. İki müqəddəs insan həyatına amil var. Namus borcu, vətən borcu. Qoy baban həmişə fəxr etsin səninlə. Bütün insanların üzünə baxıram. Valideynlərin, gənclərin kədər görmürəm. Seviş görürəm, qəhər görürəm. Hamı vətəni canı qədər sevməlidir. Mən də hamı kimi bugün Azərbaycanın hərbi sıralarına evlat yola salıram. Allah Taala bütün gedən balaların yolunu açıq eləsin. Azərbaycanın bugün yola saldığımız evlatların bir şeyi dərk eləməlidirlər ki, Azərbaycanın ən böyük fəxri adı Azərbaycan əsgər adına layiq görürlər. Bugün mən əsgər gedirəm və fəxr edirəm ki, əsgər gedirəm və Ali Baş Komandanın bütün əmr və tapşırıqlarını yerinə yetirməyə hazıram. Təntənəli mərasim rayon hərbi komissarlığına yekunlaşıb. Çağırışçılar Azərbaycanın üstrəngli bayrağını öpərək hərbi xidmətə yollanıblar.